Heh, şükür olsun Allah'ın böyleyine. Mustafa abi burada. Orada da Ayşe ablamız. Tamam Ayşe ablam, tamam. Bak ben seni görüyorum, tamam mı? Ha, sabredin, sabredin. Türkiyədə baş verən dəhşətli zəlzələdən sonra axtarış xilas etmə işləri davam edir. Azərbaycan xilas ediciləri də bu istiqamətdə fəal addımlar atırlar. Belə ki, Fövqəladə Hallar Nazirinin xilas ediciləri zəlzələdən ciddi zərər görmüş Kahramanmaraş rayonu ərazisində həyata keçirdikləri axtarış xilas etmə əməliyyatları nəticəsində dağıntılar altından 11 nəfəri sağ, 20 nəfərin isə cəsədini çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Əməliyyatların gedişi barədə əlavə məlumat veriləcək. Qeyd edək ki, Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiyədə olan Fövqəladə Hallar Nazirinin çevik xilas etmə qüvvələri qardaş ölkədə baş vermiş güclü zəlzələnin fəsadlarının aradan qaldırılması və axtarış xilas etmə əməliyyatlarını fasiləsiz davam etdirirlər.